Polşanın Lublin şəhərindən olan nümayəndə heyəti Qubaya səfər edib. Görüşün ilk günündə 4 nəfərlik qrup rayonun icra hakimiyyətində qəbul edilib. Qonaqlara Qubanın tarixi, folkloru, mədəniyyəti haqqında məlumat verilib. Daha sonra Polşa nümayəndə heyətinə Quba rayonunda toxunan xalçalar və simvolik hədiyələr təqdim olunub. Mən ilk dəfədir ki, Azərbaycana gəlirəm. Buranın insanları çox mehriban və gülərüzdür. Biz çox şadıq ki, Qubanın tarixi və mədəniyyəti ilə tanış olduq. Burada məşhur polyak alim Kopernik və azərbaycanlı yazıçı Bakıxanovun xatirə lövhəsinin açılışında da iştirak edəcəyik. Pamyatnu tablitsu Kopernik Bakıxanov. Quba 2 sayılı təbiət fənləri təmayüllü məktəb-liseydə Azərbaycan alimi Abbas Qulağa Bakıxanov və polyak riyaziyyatçısı Nikolay Kopernikin barelyeflərinin açılış mərasimi keçirilib. Bildirilib ki, 19-cu və 20-ci əsrlərdə Azərbaycanın Polşa ilə siyasi, iqtisadi, hərbi və digər sahələrdə əlaqələrinin qurulmasında ayrı-ayrı şəxslər mühüm rol oynayıb. Bu sırada Abbas Qulağa Bakıxanovun adı xüsusi qeyd edilməlidir. İki ölkə arasında dostluq münasibətlərinin inkişafına həm iki şəhər, iki bölgə arasında müəyyən münasibətlərin yaranmasına səbəb olan amildir. Quba multikultural bir diyardır. Bir neçə gün burada səfər zamanı çalışacaq ki, onlara Quba və Azərbaycan haqqında geniş məlumatlar verək. Polşalı qonaqlar 5 günlük səfər çərçivəsində Quba Soyqırım Memorial Kompleksi, Qırmızı Qəsəbə, Cümə Məscidi, Heydər Əliyev Mərkəzi, Gənclər Mərkəzi, Qədim Quba Xalçaçılıq Müəssisəsi, habelə rayondakı turizm obyektləri, muzeylər, parklar, müasir infrastruktur layihələri və istehsal müəssisələri ilə tanış olacaqlar. İlahə Məmmədova, Qismət Sultanov, Quba.